Seltenet mamamı Allah öldürdü. Yani əcəl idi. Gəldi. Öldü. Ama Səltənət mamamın oğlu Şahını ermənilər öldürdü. Yani geldiler, astılar, kestiler, kırdılar, öldürdüler. Ve sonra Gazi'nin intiharını gördüm. Gördüm ve düşündüm ki, düşündüm ki, yani Allah öldürmürsə, erməni öldürmürsə, bir insan özünü niyə öldürsün ki? Dedilər, o cür davadan sonra bu cür haqsızlıqlara dözə bilmədi. Qazi bu cür yaşamaqdan bezdi. İndi atların ağlayan vaxtıdır. Yəni bir qazi özünü öldürürsə, atlar ağlayar, kəhər atlar. Və atların ağlayan vaxtı elə bilirəm ki, bütün intihar edənlər qazidir. Sanki intihardan sonradır həyat. Hələ də anlaya bilmirəm ki, yaşam ölümdən qabaqdır ya sonra. Bu qarışıq fikirlər içində görürəm ki, qoca qadındır. Yaz günəşinin altında. Yaz küləyinin qovurduğu ömrünə lənət oxusa da, yenə də bir tikə çörəkdən yana, əlində 5-3 limon tutub, gəlib gedənə baxır umudla. O umudla ki, kimsə limon ala. Anlayıram ki, o qazi də belə umuddan bezdi. Limonlu umudlardan. Və çönüb limonlara baxdıqca, bu qazi vətən kimi umudlarımın ağzı büzüşür. Həyat necə də turşdadır.